Sabirabad rayonunun Surra kəndindən 2-ci Qarabağ savaşında iştirak edərək qəhrəmanlıqla şəhid olmuş daha bir cəsur döyüşçülərimiz haqqında danışmaq istəyərdim. Ürəyi vətənə məhəbbətlə dolu, 30-lə yaxın düşmən çəkməsi altında inləyən, əzilən doğma torpaqlarımızın, qədim yurd yerlərimizin xiffətini çəkən, işğalı heç cür qəbul etməyən şəhid Mayılov Bəxtiyar, İxtiyaroğlu və Əskərov Firavan Xambalıoğlu. Xatirələrinə inşa edilmiş abidə və bulaq kompleksinin açılışı olub. Sabirabad rayon təşkilatının rəhbərliyi, fəalları, həmçinin şəhid ailələri, qazilər və digər məsum şəxslər 2-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş Surra kəndinin şəhidlərinin xatirəsini əbədiləşdirməsi üçün salınan abidə və bulaq kompleksinin açılışında iştirak ediblər. Açılışda Azərbaycan Respublikasının dövlət himni səslənib. Şəhid olan hərbi qulluqçularımız əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Eyni zamanda şəhidlərimizin həyat yolundan döyüş sücahitlərindən danışılıb. Tədbirdə çıxış edən şəhid ailələrinin üzvləri onlara göstərilən diqqət və qayğıdan razılıqlarını bildiriblər. Onlar Ali Başkomandan İlham Əliyevə və 1-ci Vitse Prezident Mehman Xanım Əliyevə minnətdarlıqlarını və təşəkkürlərini ifadə ediblər. Allah şəhidlərimizə rəhmət etsin və ailələrimizə. Rəhman bütün insanları salamlayıram. Başda şəhid analarımız, şəhid atalarımız olmaqla hər birinin qarşısında baş əyirəm. Deyir, torpaq üzərinə su töküləndə qan, torpaq üzərinə su töküləndə palçıq, qan töküləndə vətən olur. Bizim vətənimiz sizlərin sayəsində var, sizin övladlarınızın sayəsində var. Ona görə xahiş edirəm sizə, hər bir Azərbaycanın vətəndaşının, hər bir uşağın, hər bir gəncin bir qəhrəman kimi nəzər salın. Şəhidlərin valideynlərinə hörmət edir. Vallahi bizə heç bir şey lazım deyil. Nə var lazım deyil, nə dövlət lazım deyil. Sadəcə sayğı, hörmət lazımdır. Heç bir şey istəmirəm. Sizlərə bir daha təşəkkür edirəm. Bu abidənin tikində kimin əziyyəti olubsa, hər birinə sağol deyirəm. Sıravi işçidən daha böyük vəzifəli şəxsə gəlir. Hər birinə təşəkkür edirəm, əziyyət çəkmiş, sağ olun. Bizə fəxirdir ki, bizim kəndimizdə belə bir abidə ucaldı, hamı əziyyət çəkdi, hansı təhərdən sən. Çox sağ olun, var olun, şəhid atalarına bir daha salam deyirəm, anaların əllərini öpürəm, bazıları can sağlığı hazırlam. Sağ olun. Sağ olun. Sağ olun. Bəli, bu şəhidlər öz hüquqlarından, yəni yaşamaq hüquqlarından keçdilər, şəhid oldular. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün valideynlərə səbr versin, qazilərimizi var eləsin, canlarına şəfa versin. Çox sağ olun. Mənə verilən məlumata görə Mərciyə xanım, Şamama xanım iştirak edir və hər iki anamıza da söz verin. Buyurun. Hamınız xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Bugünkü yaşamımızda hamımız şəhidlərə borcluyuq. Balamız ona görə getdi, şəhid oldu ki, körpə balalar firavan yaşasınlar. Bütün şəhidlər mənim balalarımdır, qazilər mənim balalarımdır. Allah onları var eləsin, qaziləri. Sağ olun, yenə vətən sağ olsun. Mən şəhid anası kimi hamınızı təşəkkürümü bildirirəm, bura gəlmişsiniz. Sağ olun, var olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid analarına səbir versin, atalarına səbir versin. Qazilərimizi də öz sağlamlığına qovuşsunlar. Bizdən ötürü hamısı şəhidlərimiz öz canlarından keçir. Allah hamısına yerə rəhmət eləsin. Yerləri cənnət olsun. Mən də bu qədər. Mən də balam şəhidlər. Valideynləri uzatdı, ancaq valideynləri də qozatdı. Versin, onların çəkdiyi istiraba binaən, onları o vəziyyətə salanlardan Allah intiqamını izasın. Ağlar qalan o körpələrin gözyaşına xatir, Allah millətimizi həmişə başı uza etsin və o gözyaşının törənməliyinə səbəb olan səbəbəkarlardan Allah intiqamını alsın. Allah birliyimizə, millətimizin birliyinə, bir-birinə havadar olmaqlığına həmişə yardımcı olsun. Çünki niyə görə? Allah Teala'nın kelamında bizim bu işlerin hamısının qeydiyyatı var şübhəsiz. Mən söz deyirəm sizə ki, məxsusən Azərbaycan haqqında Qurani Şərifdə xüsusi kelam var.
Allah Tebarek ve Teala Azerbaycan'ı Kur'an-ı Şerif'tə özü tərifləyir və özü üstün tutur. Necə ki, inşallah Teala tədricən o bizə vasil olur və üstünlüyümüzü Allah bizə göstərir. Allah Teala həmişə millətimizi düşmən içərisində başı uzalardan, üstünlərdən qərar versin. Şehit olmak için verdim. Bizde ne korku ne telaş, adalet haktı bu savaş. Ben öz vətənimi sevmişəm, vətən sağ olsun demişəm. Anam şehid anasıdır, gəmi Hüseyin əzasıdır. Bu hak davası, bu döyüş Hüseyin'in Kərbəlasıdır. Sen bu torpağın oğlusan şehit, sen bu torpağa bağlısan şehit, ruhu var ruhum eyleyir tezim, sen anadan doğulmusan şehit. Təsəlli tapırlar ki, bəli onların qanı boş yerə getmədi. Bugün torpaqlarınız azad olundu, onların qanı canı hesabına azad olundu. Bir daha çox danışma olur şəhidlər haqqında. Şəhidlər haqqında əsər də yazılmır, əsər də bəs eləməz. Mən bütün şəhid analarına, atalarına səbir diləyirəm, onların qarşısında hamımız baş əyirik və onlar da həmişə başlarını uzaq tutmalıdırlar ki, uşaqları onların şəhid olub. Şəhidlik ən böyük zirvədir. Bir daha Allah Teala bütün şəhidlərə rəhmət eləsin. Pirovanam, bəxtiyərəm, vətənimdə qəhrəmanam, məni şəhid doğubanam. Şəhidlik zirvəsində varam. Ağlama sən, gözəl anam. Sən haradasan şəhid balam? Ağlama sən, gözəl anam. Ruhumla mən buradayam, yerlərdəyəm, göylərdəyəm. Mən sizlərlə bir yerdəyəm, əbədiyəm. Allah şəhidlərimizə rəhmət eləsin. Ağlama qeyrətli ana, sil gözünün yaşını. Sən şəhidin anasan, dik tutasan başını. Elə bir oğul fəda eylədin ki bu torpağa, xalq öz qəlbindən ona düzəltdi başdaşını. Sən əzrəti Fatimənin dərdinə yanarla, düşmana göstərmə bu göz yaşı. Şəhri baba evadına sonra kənd tamamı məktəbinin direktoru. Bugünkü tədbirlə bağlı fikirlərinizi bilmək istəyərdik. Bugün bizim məktəbimizin məzunları olan Əskərov Firavan və Maylov Bəxtiyarın abidə açılışına yarışmışdıq. Kəndimizin şəhidləridir. Ondan da əvvəl bizim iki şəhidimiz var, 1992-ci şəhidlərimiz. Əskərov Firavan və Maylov Bəxtiyar bizim məktəbimizin yetirməsidir. Biz bugün də onlarla fəxr edirik. Əvvəl də məktəbimizdə oxuyan vaxtda da bizim məktəbimizin ən fəal şagirdlərindən olublar. Yəni, verilən tapşırıqları həmişə ləyəqətlə yerinə yetiriblər, həmişə ictimai işlərin dalıcan gedən olublar, dərsləri laf əla da oxumasalar, yəni, harada ictimai iş dalıcan göndərmiş isə həmişə bizi yaradıblar, yəni, tapşırıqlarımızı gözəl yerinə yetiriblər. Biz bugün onların şəhirlik zirvəsinə ucalmasını qeyd etdik, yəni, abidələrin açılışı ilə. Yəni, biz bununla fəxr edirik ki, bizim onların vətənpərvər şagird kimi, vətəndaş kimi yetişməsində biz müəllimlərində böyük rolu var. Mən özüm dil ədəbiyyat müəlliməsiyəm, Firavan müəlliməsi olmuşam 11-ci sinifə qədər. Mən bu uşaqlarla fəxr edirəm.